Qubanın Qonaqçənd qəsəbəsində Ulu Öndər Heydər Əliyev xatirə kompleksində son tamamlama işlər görülür. Kompleksin ərazisi genişləndirilib, ağla üzlüklü daş hasar çəkilib, müasir işıqlandırma sisteminin quraşdırılması və dekorativ bitkili yaşıllıqların salınması nəzərdə tutulur. Qəsəbədə yeni mədəniyyət evi binasının tikintisi isə başa çatdırılıb və bu iş sakinlər tərəfindən razılıqla qarşılanıb. Ümumi sahəsi 350 kvadrat metr olan mədəniyyət evi binası qəsəbənin mədəni həyatına müsbət töhfələr verəcək. Yeri gəlmişkən yeni çəkilən 47 kilometrlik Quba Qonaqkənd yolunda ikinci qat üzlük asfaltlama işlərinə də start verilib. Çətin relyefli, sərt aşırımlı ərazilərdən çəkilən bu yol, qüdrətli Azərbaycanımızın yol inşaatçılarının fədakarlığının və peşəkarlığının bariz nümunəsidir. Bu yol çəkiləli, Qubanın 60-dan çox yaşayış məntəqəsinin sosial-iqtisadi durumu sürətlənib, kənd əhalisinin yaşam vəziyyəti daha da yaxşılaşıb. 7 dənə körpə qurmuşdu. Birinci qat tamamlanıb, ikinci qatın 7 santı. İkinci qat başlamışıq. İkinci qat gəlir, ondan sonra da onun yanlarının çinlər deyilir. O çinlərin doldurulması proses başlayacaq. Tabi dördüncü kilometrdə ikinci qat. Arxası da gedir yavaş-yavaş. Onu da qeyd edək ki, Quba Qonaqkənd yolunun 21-ci kilometrliyində Təncəaltı dərəsi kimi tanınan ərazidə yolun darısqal olması nəqliyyatın hərəkətində çətinliklər yaradırdı. Hazırda bu ərazidə aparılan genişləndirmə işləri qeyd olunan çətinliyi aradan qaldıracaq. Xüsusi texnikalarla qayalar çapılır, çay istiqamətdən beton hasar çəkilməklə yol genişləndirilir. Eyni zamanda Təncəaltıda bu yerin təbii coğrafi vəziyyəti nəzərə alınmaqla turizm potensialının yüksəldilməsi istiqamətində də işlər aparılır. Burada işlər yekunlaşdırıldıqdan sonra Təncəaltı füsünkar turizm məkanı kimi könüllərə oxşayacaq. Qubadan Əlifşət Sadıq bugün informasiya proqramı üçün.